Əziz həmvətənlər, 2019-cu il arxada qalır. Bu il ölkəmiz üçün uğurlu il olmuşdur. İlin əvvəlində qarşımıza qoyduğumuz bütün vəzifələr uğurla icra edildi. Azərbaycan öz inkişaf yolu ilə uğurla gedirdi. 2019-cu ildə ölkəmiz sabitlik, əminəmanlıq şəraitində yaşamışdır. Dünyada gedən proseslər göz qabağındadır. Dünyanın müxtəlif yerlərində, bizim yerləşdiyimiz regionda, post-sovet məkanında, Avropada, Asiyada, Latin Amerikasında münaqişələr, müharibələr, qanlı toqquşmalar, kütləvi etiraz aksiyaları, polis zorakılığı, insan haqlarının tapdalanması geniş vüsət almışdır. Azərbaycan isə sabitlik məkanıdır, inkişaf məkanıdır. Bu, bizim böyük nailiyyətimizdir. Azərbaycan xalqı 2019-cu ildə təhlükəsizlik şəraitində yaşamış, qurmuş, yaratmışdır. Bizim beynəlxalq mövqelərimiz daha da möhkəmləndi. İl ərzində 40-dan çox dövlət və hökumət başçısı Azərbaycana səfər etmişdir. Bizim ikitərəfli əlaqələrimiz böyük dərəcədə genişləndirilmişdir. Çox tərəfli formatda uğurla əməkdaşlıq edirik. Ölkəmizdə bir neçə mötəbər beynəlxalq tədbir keçirilmişdir. Onların arasında Türk dilli dövlətlərin Əməkdaşlıq Şurasının zirvə görüşünü qeyd etməliyəm. Zirvə görüşü nəticəsində Azərbaycan Türk dilli Əməkdaşlıq Şurasına sədrlik etməyə başlamışdır. Qoşulmama hərəkatının zirvə görüşü Azərbaycanda keçirilmişdir və 120 ölkənin yekdil qərarı ilə Azərbaycan bu böyük təsisata 3 il ərzində sədrlik edəcəkdir. Bu, bizə göstərilən böyük etimaddır. Bunu göstərir ki, dünya aləminin böyük əksəriyyəti Azərbaycanı dəstəkləyir və bizə böyük hörmətlə yanaşır. Bu il Bakıda dünya dini liderlərinin zirvə görüşü keçirilmişdir. 70 ölkədən gəlmiş dini liderlər Azərbaycanda gedən proseslərə çox müsbət qiymət vermişlər. Azərbaycan multikultural öz ənənələrinə, milli dini dəyərlərinə sadiq ölkə kimi özünü bu zirvə görüşündə təqdim etdi. Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi ilə bağlı bizim mövqeyimizdə heç bir dəyişiklik yoxdur. Bizim prinsipial mövqeyimiz ondan ibarətdir ki, bu münaqişə ölkəmizin ərazi bütövlüyü çərçivəsində öz həllini tapmalıdır. Dağlıq Qarabağ tarixi əzəli Azərbaycan torpağıdır. Beynəlxalq hüquq baxımından Azərbaycanın ayrılmaz hissəsidir. Bütün aparıcı beynəlxalq təşkilatlar münaqişə ilə bağlı qərarlar, qətnamələr qəbul etmişlər, öz mövqeyini ortaya qoymuşlar. BMT Təhlükəsizlik Şurası 4 qətnamə qəbul etmişdir ki, orada açıq aydın göstərilir ki, işğalçı qüvvələr dərhal və gedişərsiz işğal edilmiş torpaqlardan çıxarılmalıdır. Qoşulmama hərəkatı, İslam Əməkdaşlıq Təşkilatı, ATƏT, Avropa Parlamenti, Avropa Şurası Parlament Assambleyası, İslam Əməkdaşlıq Təşkilatı və digər təşkilatlar oxşar qərar və qətnamələr qəbul etmişlər. Avropa İttifaqı ilə Azərbaycan arasında imzalanmış tərəfdaşlıq prioritetləri sənədində Azərbaycanın ərazi bütövlüyünə, suverenliyinə, sərhədlərin toxunulmazlığına böyük dəstək ifadə edilmişdir. Beləliklə, həm tarixi baxımından, həm beynəlxalq hüquq baxımından Dağlıq Qarabağ Azərbaycanın ayrılmaz hissəsidir. İl ərzində münaqişə ilə bağlı Ermənistandan çox ziddiyyətli, bir-birini təksib edən və cəfəng bəyanatlar səslənirdi. Gah deyirdilər ki, Dağlıq Qarabağ Qondarma Respublikası müstəqil dövlətdir və Azərbaycan bu dırnaqarası müstəqil dövlətlə danışıqlar aparmalıdır. Bu, yalandır. Dağlıq Qarabağ müstəqil dövlət deyil. Heç bir ölkə bu qanunsuz qurumu tanımayıb, o cümlədən Ermənistan da tanımayıb.
və bu il ərzində danışıqlar prosesi Ermənistan və Azərbaycan arasında aparılmışdı. Beləliklə, bu cəfəng tezis tamamilə darmadağın edilmişdir. Gəx deyirlər ki, Dağlı Qarabağ Ermənistandır və nöqtə. Belə populist bəyanatlar vermək olar, amma bu populist bəyanatların arxasında dayanmaq mümkün deyil. Bu da yalandır. Dağlı Qarabağ Ermənistan deyil və bütün dünya bilir ki, və mən bunu bir də bəyan etmişəm ki, Dağlı Qarabağ Azərbaycandır və nida işarəsi. Əminəm ki, bizim ardıcıl düşünülmüş siyasət münaqişənin həllinə gətirib çıxaracaq. Bizim iqtisadi gücümüz, hərbi gücümüz, siyasi gücümüz, demoqrafik artım, bütün bu amillər bizim mövqeyimizi gücləndirir və əminəm ki, gün gələcək ki, Azərbaycan öz ərazi bütövlüyünü bərpa edəcəkdir. Buna nail olmaq üçün biz daha da güclü olmalıyıq və bu istiqamətdə bu il böyük addımlar atılmışdır. 2019-cu il dərin islahatlar ili kimi tarixdə qalacaqdır. Siyasi islahatlar, kadr islahatları, struktur islahatlar, iqtisadi və siyasi və sosial sahədə aparılan islahatlar bizim gücümüzü artırmışdır. Bu il iqtisadiyyat artmışdır. İqtisadiyyatın qeyri-neft sektoru 3%-dən çox artmışdır. Bizim xarici dövlət borcumuz ümumi daxili məhsulun cəmi 17%-ni təşkil edir. Bu da dünya miqyasında 9-cu göstəricidir və bundan sonraki illərdə xarici borcumuz daha da aşağı düşəcək. Bizim valyuta ehtiyatlarımız bu il artmışdır. 4,5 milyard dollar valyuta ehtiyatlarımız artmışdır və rekord hətta 50 milyard dollara çatmışdır. Və bizim valyuta ehtiyatlarımız xarici dövlət borcumuzdan 5 dəfədən çox artıqdır. Yəni, bu ölkəmizin iqtisadi və maliyyə imkanlarını, dayanıqlığını ifadə edir. Sənaye istehsalı artmışdır, xüsusilə qeyri-neft sektorunda sənaye artımı 14% təşkil etmişdir. Kənd təsərrüfatında 7% artım vardır. Yəni, bütün əsas istiqamətlər üzrə ölkəmizin uğurlu inkişafı reallıqdır. Biz beynəlxalq inkişaf assosiasiyasının hesabatında donor ölkəyə çevrildik. Biz indi borc alan yox, borc verən ölkəyik. Bütün bunlar düşünülmüş siyasətin təzahürüdür. Və bütün bu uğurlu nailiyyətlər imkan verir ki, biz sosial sahəyə daha böyük həcmdə vəsait ayıraq və bunu etdik. Bu ildə bu baxımdan çox yadda qalan il olmuşdur. Çox geniş, hər tərəfli sosial paket təqdim edildi və bu sosial paket 4 milyon 200 min əhalini əhatə etdi. Müavinətlər, bəzi müavinətlər 50%, bəzi müavinətlər 100%, 2 dəfə artmışdır. Minimum əmək haqqı 2 dəfə artmışdır. Minimum pensiya 70% artmışdır və minimum pensiyanın alıcılıq qabiliyyətinə görə biz bugün MDB məkanında birinci yerdəyik. Bizim sosial siyasətimiz bir daha onu göstərir və mən dəfələrlə bunu bəyan etmişəm ki, bizim siyasətimizin mərkəzində Azərbaycan vətəndaşı dayanır. Və əminəm ki, gələcək illərdə iqtisadi imkanlarımız genişləndikcə sosial sahəyə bundan da böyük diqqət göstəriləcəkdir. Bu il şəffaflıq baxımından çox uğurlu il olmuşdur. Vergi və gömrük orqanları plandan əlavə 1 milyard manatdan çox vəsait xəzinəyə daxil etmişlər. Əlbəttə ki, bu bizə imkan verir və əminəm ki, bu meyil gələn ildə müşahidə olunacaq, imkan verir ki, biz daha geniş miqyasda sosial və infrastruktur layihələri icra edək. Məcburi köçkünlərin problemləri həll olunur. Bu il 5000-dən çox məcburi köçkün ailəsi üçün yeni evlər, mənzillər tikilmişdir. 800-ə yaxın şəhid ailəsi üçün yeni mənzillər, evlər tikilmişdir. Zəlzələdən əziyyət çəkmiş Şamaxı, İsmayıllı, Ağsu
rayonlarının sakinləri üçün minlərlə ev tikilmişdir. Cəmi 10 ay ərzində bu böyük zəlzələnin fəsadlarının mütləq əksəriyyəti aradan qaldırıldı. Bu da unikal məsələdir, çünki bu bizim niyyətimizi göstərir, gücümüzü göstərir. Və Azərbaycan dövləti və rəhbərlik bir daha göstərdi ki, hər zaman Azərbaycan vətəndaşının yanındadır. Bu il TANAP layihəsi istismara verildi. Bu tarixi layihədir. TANAP artıq Avropa İttifaqı sərhədinə çatdırıldı. Bu tarixi hadisəni bu ilin noyabr ayında biz böyük təntənə ilə qeyd etmişdik. TANAP Cənub Qaz Dəhlizinin bir hissəsidir. Cənub Qaz Dəhlizi 4 layihədən ibarətdir və onlardan 3-ü Şahdəniz 2, Cənubi Qafqaz qaz kəməri və TANAP artıq reallığa çevrildi və 4-cü layihə TAP, o da artıq uğurla icra edilir və bu layihənin icra səviyyəsi 90%-i ötübdür. Biz Avropanın, Avrasiyanın energetika və nəqliyyat xəritəsini yenidən cızırıq. Biz bu layihənin təşəbbüskarı olmuşuq, biz əsas yükü, həm maliyyə, həm texniki məsuliyyəti öz üzərimizə götürmüşük və tərəfdaşlarla birlikdə bu nəhəng və böyük əhəmiyyət kəsb edən layihəni uğurla icra edirik. Bu il turizm sahəsində rekord il olmuşdur. Bizim apardığımız siyasət, ölkəmizin inkişafı, ölkəmizdə hökm sürən təhlükəsizlik, əminamanlıq, bizim Azərbaycanda keçirdiyimiz böyük mötəbər tədbirlərin nəticəsində bu il 3 milyondan artıq tarixdə ilk dəfə olaraq turist Azərbaycana səfər etmişdir. Bu il 10 milyonuncu vətəndaş dünyaya gəldi. Bu da böyük tarixi hadisədir. Müstəqillik dövründə bizim əhalimiz 3 milyondan artıq artmışdır. Bu həm bizim gücümüzü artırır, həm də ki məsuliyyətimizi də artırır. Çünki artan əhali böyük üstünlükdür. Eyni zamanda iqtisadi artım artan əhalini daim qabaqlamalıdır. Və artan əhali o deməkdir ki, yeni məktəblər tikilməlidir, yeni uşaq bağçaları tikilməlidir, yeni xəstəxanalar tikilməlidir, yeni iş yerləri yaradılmalıdır. Və beləliklə, Azərbaycanın əhalisi artdıqca gücü də artır və bu il dünyaya gələn bizim gözəl, mehriban balamız bizim hamımızı sevindirdi. Allah onu xoşbəxt eləsin, Allah bütün uşaqlarımızı xoşbəxt eləsin, Allah bütün balalarımızı qorusun. Bugün eyni zamanda dünya azərbaycanlılarının həmrəyliyi günüdür. Mən fürsətdən istifadə edərək dünyada yaşayan bütün azərbaycanlılara öz səmimi salamlarımı çatdırıram. Onlar bilməlidirlər və bilirlər ki, onların arxasında güclü Azərbaycan dövləti dayanıbdır. Əziz həmvətənlər, mən sizi dünya azərbaycanlılarının həmrəyliyi günü və yeni il münasibəti ilə ürəkdən təbrik edirəm. Sizə can sağlığı, xoşbəxtlik arzulayıram. Bayramınız mübarək olsun.